Yaxın gələcəkdə su çiçəyi və digər peyvəndlər dövlət tibb müəssisələrində vurulan vaksinlər sırasına daxil edilə bilər. Bunu Səhiyyə Nazirliyinin Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin direktor müavini Afaq Əliyeva deyib. Onun sözlərinə görə hazırda bu məsələ gündəmdə deyil. Bugün üçün ölkədə milli peyvənd təqdimi çərçivəsində aktual hesab edilən peyvəndlər dövlət hesabına vurulur. Yaxın gələcəkdə digər xəstəliklər üzrə vaksinlərdə həmin təqvimə salınması məsələsinə baxıla bilər, amma hazırda məsələ gündəmdə deyil. Eyni zamanda Azərbaycana sentyabr-oktyabr aylarında qrip əleyhinə vaksinlər gətiriləcəyi haqqında da məlumat verilib. Bunu Səhiyyə Nazirliyinin Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin direktor müavini Afaq Əliyeva deyib.